Çağrılmamış qonaq. Hava çox soyuq idi. Hər yan qarla örtülmüşdü. Toplan azmışdı. O isinmək üçün yer axtarırdı. Gəlib bir həyətə çatdı. Həyətdə balaca bir qapı gördü. Qapıdan içəri girdi. Bu zaman hay-küy qopdu. Toyuqlar qaqqıldaşdılar. Hində küçüyün nə işi var? Toplan gördü ki, onu dimdikləyirlər. Bir təhər canını qurtarıb çölə atıldı. Zingildəyərək sağa sola baxdı. Bu dəfə başqa bir qapı gözünə dəydi. Bu qapı bayaqkindən hündür idi. Toplan özünü aralı qapıdan içəri saldı. Əcəb istidir, deyə sevindi. O özünə yer eləmək istədi. Birdən səs gəldi. Mə, bu nədir ayağıma dolaşdı? Elə bu vaxt toplanın kürəyinə zərbə dəydi. O diyirlənib qarın üstünə düşdü. Hər yerdən qovulan toplan əlacsız qaldı. Kör peşman həyətdəki evə yaxınlaşdı. Pəncərənin qarşısındakı skamyaya dırmaşdı. Evdən xörək iyi gəlirdi. Toplan pəncərədən içəri boylandı. Divanda iri bir pişik uzanmışdı. Toplan ona paxıllığı tutdu. Ürəyində fikirləşdi. Kəş onun yerinə olaydım. Toplanı görən pişik tüklərini qabartdı. Onun üstünə cummaq istədi. Toplan qorxub qaçmaq istədi. Elə bu zaman qapı açıldı. İçəridən bir oğlan çıxdı. O toplanı görüb dedi. Vay, vay, nə yaman islanmısan, yəqin açsan. İndi səni yedizdirərəm, isinərsən. Sonra pişik acıqlandı. İpək, sən niyə tüklərini qabartmısan? Bilmirsən ki, qapıya gələn qonağı qovmazlar?